Yox, sadəcə olaraq zədəli idim. Yəni məşqçilər şey elədilər, xahiş elədilər ki, əgər mümkünsə gəl, yəni lazım olarsa oyuna girim. O da elə oldu ki, uşaqlar sağ olsunlar, canla başla oynadılar, qalib gəldik. Ehtiyac olmadı da mənə də heç oyuna girmədi. Çox maraqlı çempionat idi. Yəni mən bu çempionata gəlməmişdən qabaq, yəni dəvət almamışdan qabaq komandaya, yəni bu çempionata iştirak eləməmişdən qabaq eşitmişdim, amma görməmişdim. Doğrudan da çox maraqlı, gərgin oyunlar keçdi. Yəni belə deyək də, yəni bizim komanda, yəni Uğur Fıqı bu çempionata çox maraq qatdı. Yəni çox maraqlı, yəni çempionat keçir, çox maraqlı oyunlar gedir. Biz də yəni əlimizdən gələn bütün hər şey edirik ki, bütün oyunları qalib gələk. Yəni çox istəyirik ki, bu çempionata bir tarix kimi düşək, yəni məğlubiyyətsiz çempion. Yəni çox əlimizdən gələni edəcəyik ki, bütün onların hamısını qalib gələrək çempion olaq. Yəni bu komandanın belə deyək də, məşqdən tutmuş başda duran hər kəsə, yəni Vüsal qardaşımız olmaqla, prezidentimiz olmaqla, yəni bu şeyə layiqdir, uşaqlarla belə, futbolçularla belə. Yəni hələ ki bizim üçün hər şey yaxşı gedir. İnşallah çalışacağıq ki, bundan da sonra belə olsun. Sözün açığı, o çempionatda iştirak edən başqa futbolçu qardaşlardan eşitmişik o çempionat barədə, turnir barədə. Yəni çox ağır turnir orada, yəni adlı sanlı futbolçuların yaxşı komandaların olduqlarını yəni bilmişik. Biz də yəni elə-belə hazırlaşmırıq. Yəqin ki, burada hələ ki nə heç-heçəsiz, nə məğlubiyyətsiz, yəni lideri yəni əldə eləmişik, gedirik. Yəni çalışacaq da orada da gedib, yəni başucu qayıdaq. Yəni əlimizdən gələni edəcək. Çox sağ olun. Dəyməz.